Sumqayıt şəhəri üzrə bütün dairə və seçki məntəqələri seçki gününə tam hazırdır. Seçki məntəqələri Mərkəz Seçki Komissiyasının müvafiq qərarına uyğun olaraq seçkiyə aid lazımı avadanlıqlarla təchiz olunub. Fevralın 7-sində baş tutacaq. Növbədən kənar prezident seçkilərinin artıq sayılı günlər qalır. Sumqayıt şəhəri üzrə seçki dairələrinin bütün seçki məntəqələrində seçki hazırlığı demək olar ki, tam başa çatdırılıb. Məntəqələr bütün lazım inventarlarla təchiz olunub. Hazırda olduğumuz bu seçki məntəqəsində son olaraq seçki bildirişləri yazılaraq prezident seçkilərinə bir həftə qalmışa qədər vətəndaşlara paylanılması təmin ediləcək. Sumqayıt şəhəri 42 saylı Sumqayıt 1-ci seçki dairəsi üzrə fəaliyyət göstərən 41 seçki məntəqəsində seçki hazırlıqları tamamlanıb. Seçki komissiyasının sədrinin sözlərinə görə, son seçici siyahlarına görə dairə üzrə 50.088 seçici qeydə alınıb. 492 kənd isə bu seçkilərdə ilk dəfə səs verəcək. Bu günə kimi dairə üzrə 213 nəfər müşahidəsi kimi qeydiyyatdan keçib. 43 saylı Sumqayıt 2-ci seçki dairəsi üzrə qeydiyyata alınan seçicilərin sayı 49.276 nəfər təşkil edir. Bu dairə üzrə prezident seçkilərində iki dəfə səs verəcək seçicilərin sayı 2.620 nəfərdir. 10 məntəqə web kamera, ehtiyac olan məntəqələrdə isə pandus quraşdırılıb. Hazırda seçki siyahıları üzrə işlər məntəqələrdə tamamlanıb, bildirişlər məntəqələrə paylanıb və bildirişlərin seçicilərə çatdırılması, yazılıb seçicilərə çatdırılması prosesi davam etdirilir. Təqvim planına uyğun olaraq yanvar ayının 17-si, 18-i və 19-u tarixlərində hər gün iki dəfə olmaq şərti ilə dairə seçki komissiyasında məntəqə seçki komissiyaları üzvləri üçün treninglər keçirilib. 44 saylı Sumqayıt 3-cü seçki dairəsi üzrə bütün məntəqələrdə hazırlıq işləri tamamlanıb. Dairə üzrə 37 seçki məntəqəsində seçki günü 50.280 seçicinin səs verməsi gözlənilir. Bu seçicilərdən iki dəfə səs verəcək vətəndaşların sayı isə 138 nəfərdir. 45 saylı Sumqayıt 4-cü seçki dairəsi üzrə bütün məntəqələr seçkiyə görə hazırlıq vəziyyətinə gətirilib. Dairə üzrə 38 məntəqədə qeydiyyata alınan 51.048 nəfər seçicinin prezident seçkilərində səs verəcəyi gözlənilir. Bu dairə üzrə ilk dəfə səs verəcək seçicilərin sayı 1497, 18 yaşlı seçicilərin sayı isə 459 nəfərdir. 46 saylı Sumqayıt 5-ci seçki dairəsi üzrə də bütün məntəqələrdə hazırlıq işləri tamamlanıb. Dairə üzrə 37 seçki məntəqəsində bugünə kimi 50.000-dən artıq seçici qeydiyyata alınıb. Bu seçicilərdən ilk dəfə səs verənlərin sayı 225 nəfər təşkil edir. Bilmək istəyirəm, mən bu məntəqədə qeydiyyatdayam. Yoxlayaraq. Xeyr, siz bu məntəqədə qeydiyyatda deyilsiniz. Bu dairə üzrə 5 məntəqədə web kamera, ehtiyac olanlarda isə pandus quraşdırılıb. Bugünə kimi dairə üzrə 213 nəfər müşahidəsi kimi qeydiyyatdan keçib. Onu da bildirək ki, fevralın 7-sində baş tutacaq növbədən kənar prezident seçicilərini seçki məntəqələrində quraşdırılmış web kameralar vasitəsilə dünyanın istənilən nöqtəsindən internet vasitəsilə izləmək mümkün olacaq. Rəşad Vəkiloğlu, Nadir Cəlilov, Space Xəbər.